Babalardan miras qalan torpaqlarda doğulduq. Qeyrət ilə azadlığın xəmirində yoğrulduq. Düşməni məhv etmədən deməyək ki, yorulduq. Bu odlar diyarı ana torpağın. Ordumuzdur xilaskarı, əziz Şuşanın. Kafirlər tapdağında qala bilməz o yurdlar. Ruhunu bizə vermiş mübarizlər, poladlar, sıx birləşən qüvvəmizlə dağılacaq buludlar. Yayılsın dünyaya səsin, sorağın. Ordumuzdur xilaskarı əziz Şuşanın. Vətən ana beşiyimiz, vətən qızıl taxtımız. Vətən bizim taleyimiz, vətən bizim baxtımız. Vətən üçün döyüşlərdə zəfər çalmaq haqqımız. Tarixi yenidən yazıldı Azərbaycanın. Ordumuzdur xilaskarı, əziz Şuşanın.